Уважаемые товарищи и друзья, я, ветеран вооруженных сил, генерал-майор запаса Багир Фатулаев, хочу сделать следующее заявление. Sosyal şəbəkələrdə çıxışı yayılan bu şəxs Rusiya ordusunun ehtiyatda olan general-mayoru Bağır Fətullayevdir. Ukrayna ərazisində əməliyyatlar davam edir. Bizim zabitlərimiz kütləvi şəkildə cəsarət göstərirlər. Müdafiə Nazirliyi bütün idarə etməni öz əlində saxlayır. O, əslən Azərbaycandan olsa da, görünür onun bizim xalqla artıq heç bir ortaq nöqtəsi yoxdur. Kanalımıza daxil olan məlumata görə, haqq savaşı verən Ukrayna xalqına faşist deyən bu ehtiyatda olan general Azərbaycan Müdafiə Nazirliyində mötəbər bir şəxs kimi qəbul edilir. Hətta illər əvvəl keçmiş Müdafiə Naziri Səfər Əbiyev postdan getdikdən sonra Nazirlikdə Bağır Fətullayevin nazir təyin ediləcəyi haqda söhbətlər gəzir və bunun üçün bəzi dairələr ciddi səylər göstərilmiş. Xoşbəxtlikdən şər maşınının vintinə çevrilmiş bir şəxs Azərbaycan ordusunun başına gətirilə bilmədi. Ehtiyatda olan general-mayorun tam çıxışını sizə təqdim edirik. Уважаемые товарищи и друзья, я, ветеран вооруженных сил, генерал-майор запаса Багир Фатулаев, хочу сделать следующее заявление. Продолжается беспрецедентная операция по денацификации и демилитаризации на территории Украины. Ukrayna ərazisində əməliyyatlar davam edir. Bizim zabitlərimiz kütləvi şəkildə cəsarət göstərirlər. Müdafiə Nazirliyi bütün idarə etməni öz əlində saxlayır. Bizim Ali Baş Komandanımız ölkənin daxilində bütün prosesləri idarə edir və bu bizim düşmənlərimizi qəzəbləndirir. Amerikanın idarəçiliyi altında Qərb ölkələri, həmçinin Avropa Şurası bizi məğlub etməyi xəyal edir. Дошло уже до того, что нашему верховному главнокомандующему угрожают убийством. В этих условиях наш ответ должен быть только один. Belə şəraitdə bizim bir cavabımız olmalıdır. Əməliyyatın tam başa vurulmağı, faşizmi darmadağın edilməsi. Faşizma и неонационализма. Если наши враги думают, что они смогут отсидеться за лужей или в своих бункерах, əgər düşmənlərimiz sonacan öz bunkerlərində otura biləcəklərini düşünürlərsə, çox səhv edirlər. Onlar bizim nə üçün doğulduğumuzu unudublar. И мы ее поставим. У нашего верховного главнокомандующего есть еще стратегия. Biz onları faşizm ideologiyasına son qoymaq üçün doğulmuşuq. Bizim Ali Baş Komandanın daha çox strateji rezervləri vardır. Нас сотни тысяч. И мы готовы по любому приказу нашего верховного главнокомандующего стать строй вооруженных сил и выполнить любую поставленную нам задачу. Мен Али Башкомандан'ın emriyle dövüş cərgələrinə keçərək hər bir əmri yerinə yetirməyə hazıram. Biz əmri gözləyirik. Националистической фашистской идеологии. Нам остается только ждать. Ждать приказа. Мы ждем приказа.